Mən Göyçələrin sakini, Şamilov Şahma Qəriboğlu 1992-ci ildə Qarabağ müharibəsində iştirak etmiş bir vətəndaşam. Bugünkü gün hal-hazırda evimiz yox, eşiyimiz yox. İki dənə körpə uşaqdan qalmışam kirələrdə. Daha doğrusu kirələrdə yox, kirələrdə çıxardılar. Bir beşlərim görsənir. Bugünkü günü, bugünə qədər olan icra başçılarının qəbulunda olmuşam. Heç biri, hamısı məni başımı tutmayacaq yola verir. Ki, hə, olacaq, olacaq, olacaq. Yəni, heç bir köməkli olunur, yardım olunmuyor. Natiq Ağayev icra başçısı, ya qəbulunda 3 dəfə olmuşam. O 3 dəfənin üçündə də o kim rədd edib məni ki, vəsaitimiz yox, evimiz yox, nə bilim, sığınacağımız yox, dövlət tərəfindən heç bir yardım kömək eləmir mənə. Yəni, hal-hazırda bugünkü günü evdən də çıxardılar, qalmışam 2 dənə körpə uşağının küçələrdə, anaları da rəhmətə gedir, bırak xəstəs olub. Hal-hazırda 2 uşağı da özüm baxıram, baxanı da yoxdur. Bu uşaqlar imtiyazsız, köməksizdir, yiyəsizdir, anasızdır. Atası da ki, gücü çatmış kömək eləsin. Dəfələrlə Natiq Ağayevin yanında olub, deyir, gedişdə saxlar. Deyir, get, harada sizə, nə dirilsin, nə dirə başarsanız da saxlar. Belə dövlət olar, belə dövlətçilik olur. Bu, burada nəyə gəlib Göyçay rayonunda? Başçı gəlib, cəmaatın nəyilə maraqlanmağa gəlib, yoxsa səkil düzətməyə. Mən onun səkisi vacibdir, öyle. Bu hal-hazırdır, mən bu gün iki uşağımdan, sabah bu uşağı deyəcək, 10 ildən sonra ki, verətikər aparım. Niyə verin? Atasını küçələrdə yatızdırırsınız bugünkü günü, sabah uşağını da yatızdırırsınız. Hansı əsgər verməliyim mənim uşağımı? Bax, mən deyirəm siz, mənim yerimə siz verərsiniz, şəxsə verməzsiniz. Bugünlərin başçı uşaq küçələrdə, kirələrdə, nə bilim, harada deyir, get yaşa, o başçıya uşaq vermiyorlar, o bankomata uşaq vermiyorlar. Dövlət tərəfindən qərar var ki, bəlkəmə tərəfindən qərar ki, veteranlıq verilsin, nə bilim, veteran pulu verilsin, bu dövlətdə mən onu alamıram, hal-hazırda ala bilmirəm. Hal-hazırda bugün 2 dənə körpə balamı açsız otmuşam bu qapıda. Bu evin yerisində, bu deyir, bax, veşlərimi də hazır qoymuşam ki, gün-gün sabah sabah çıxardacaq mənim bu qapıdan. Cənab Prezident, Mehriban xanım, mən sizdən artıq dərəcədə xahiş edirəm. Göyçayların icra başçısı Natiq Ağayevdən bizə kömək yoxdur. Mən sizə sığınıb deyirəm, sizdən kömək istəyirəm ki, bizə bir sığınacaq verəsiniz. Mən bu balalarımla orada yaşayayım. Balalarımı aparım orada, bir günə çıxardım. Yəni, bugünkü gün umanım, ümidim sizsiz.